Bugünkü məhkəmə məhkəmədən bağlı nələr baş verdi? Prosesual qayda olaraq biz, daha doğrusu mənim vəkilim Cabbar Bayramov imtina elədi. Elə bir icraata götürülməsinə xüsusi ittiham qaydasında işin xüsusi ittiham qaydasında icraata götürülməsinə qanuna uyğun olmadığını dedi. Amma hakim müşavirəyə getdi, gəldi, icraata götürdülər. Ayın 9-u saat 15:00-da davam edəcək. Yəni proses. Artıq iş icraata götürüldü. Yəni kifayət qədər yer vardı məhkəmədə. Niyə jurnalistlərin hamısı buraxılmadı? Kifayət qədər yer vardı. Məsələ budur ki, mənim də bu məhkəmədən ancaq tələbim bircə o prosesdə, hətta soruşdular ki, qohumumuz gəlsin. Dedim, qohumlarımı istəmirəm, jurnalistlərə gəlsin. Amma niyə belə edirlər, anlamıram. Deyəm də anlayıram. Belədir də hələ ki, düz qalib gəlir, hələ ki. Görək hara qədər qanun gələcəklər də. Necə? Valla o hakimin, nə bilim, orada gedən prosesdir. Onun ürəyini də görmürəm axı onu. Nə baş verirsə. Sən özün günahkar hiss edirsən ümumiyyətlə bu məhkəmə? Mən özüm günahkar, nəinki günahkar. Əslində, bu Azərbaycan qanunvericiliyinə görə mənim təqsirimə onlar sübut eləməlidir. Əslində, ittiham eləməlidir. Mən ancaq deyirəm ki, eybi yoxdur. Həmişəki kimi, Azərbaycanda olsa tərsinədir. Mən öz təqsirsizliyimi və Ziyadın Əliyevin təqsirkar olduğunu sübut edirəm. Sadəcə normal belə məhkəmə prosesi keçirilsin, qanuni, ədalətli. Mən sübut edəcəm ki, mən haqlıyam. Qarşı tərəfdən gələn olmuşdur. Qarşı tərəfin belə nümayəndəsi gəlmişdi. Seyfəddin Əliyev. Özü gələn deyil. Özü onsuz da gələn deyil. Çünki gələsə görəcək ki, mənim onun ünvanına danışdığım bir çox faktların şahidlərimiz buradadır. 200 kartdan danışmışam. Şahidləri, adamlar siyahı qoymuşam orada. 200 nəfərlik. Bu boyda yalan olmur. Bu dövlət ələ salmaqdır. 20 min. Demişəm ki, 20 min pul almışam, işə qoymuşam, adam özü buradadır. Yəni, bütün hakim mənim, rəsmi olaraq hələ indi icraata götürülüb. Yəqin ki, əlbəttə ki, daha onu da eləməsə, onu da elə bir ki, məhkəmə də öldü bu. Elə şey olar ki, cəmaat hamısı buradadır. Mən öz təqsirsizliyimi, borcum da öyle, amma sübut eləyirəm. Sübut eləyirəm ki, Ziyəddin Əliyev barədə heç bir yalan danışmamış. Yəni, mənə istinad eləyib yazan saytlarda hamısı düzünü yazıb, əmin olun. Lazım olacaq həmin videolar, müsahibələr də, sənədlər də və sənədlərdəki adamların bir də kimlərdir, hamısı bir də çıxıb danışacaqlar. Heç bir problem yoxdur. Ədalətli məhkəmədən qorxma. Və sizcə ədalətli keçiriləcək mi məhkəmə? Valla, indi ilgilim zaz biraz dəyişib, bir də görürsən, yayda da qar yağır. Hə, belə yanaşsam ola bilər. Baxaq da. Sifariş məsələsini deyirlər. Nə qədər girsə yapışır? Sifariş məsələsi... Belə bir şeydir də bu hakimiyyətdə o sifarişi heç kəs eşitmir, sübut eləyə bilmirsən. Nipoy manivor məsələsidir. Ancaq davranışlar onu göstərir ki, yəni əgər prosesual məcəllə ilə, qanunlarla əslində bu iş icraata götürülməli deyil idi. Çünki belə bir söz danışıb da belə həmin o ittiham, şikayətin mətni, məzmunu prosesual məcəlləyə uyğun tərtib edilməyib. Ancaq bunu icraata götürdülərsə, vəkilim buna etiraz elədi, doğru mu? Əlbəttə ki, vəkilim etiraz elədi, izah da elədi fikirlərini, ancaq hələlik deyirəm də güc qalib gəlir hələ ki, görək nə vaxta gəlir. Şəkim üçün növbəti məhkəmə prosesi? Növbəti məhkəmə prosesi ayın 9-u saat 15:00-da. Mən o fürsətdən istifadə edeyim, bir şey deyim. Yəni, bu məhkəmənin belə uzanması ilə bağlı iki dənə faktım var mənim. İki dənə məsələ var. Burada Ziyəddin Əliyev özü bilərəkdən bu prosesi uzadır. Çünki artıq özü bilir ki, bilirsiniz necədir, bu məsələ həddən artıq şişib və o 200 nəfər, bu boyda orqanlar, hamısı da bilir ki, mən yalan danışmıram. Adam deyir ki, mən ona şərh atıram yaylaq məsələsində. Adını deyirəm də, Quba rayon məhkəməsində Sadiq Məmmədovun icraatında bu iclas keçirilir. Ayın 6-sı saat, səhv eləmirəmsə, 3-dədir.
orada proses, növbəti prosesi yani. Deyirəm ki, 200 kart adamların xəbəri olmayıb, kartı yığan icra nümayəndələrindən tutmuş hamısı təsbit olunub Korrupsiyaya Qarşı Mübarizə İdarəsində. Rüstəm adlı bir müstəntiqin icraatında da o iş. Harada şərətirəm bunu? 20 mində kimdən alıb? Bugün də qaytarmır, o da burada. 800 mində Yahudi iş adamını atıb, o da orada. Yəni, mən heç bir şey fakt damsız, səs yazıları yox, belə oturaq, mən oradan zəng eləsin, bir-bir gəlib, adamlar özləri deyir də. Adamlar özləri müraciət edir də dövlətə. Bəs nə üçün hakim icraata götürdü böyle bir məhkəməni burada? Ona görə ki, mənim şəxsi fikrimdir. Ona görə ki, ümumiyyətlə, belə bir istəmirlər ki, prezident yaransın ki, jurnalistlə icra hakimiyyətinin başçısı üzbəüz gəldi və jurnalist ona qalib gəldi. Bunun sonra ardını fikirləşirlər ki, yəni ardını fikirləşirlər ki, sabah başqa yerdə də bir Cəmil kimi jurnalist olacaq, başqa yerdən də faktları çıxaracaqlar və insanlarda bir özünə inam yaranacaq ki, deməli, lazım gələndə qalib gəlmək olur. Bax, bu inamı qırmaq üçün və Ziyəddin Əliyevi hələ də öz vəzifəsində saxlamaq üçün olan bir belə hiylədir bu. Burada məhkəmə filan, onlar hamısı boş-boş şeylərdir. Çünki mən açıqlayıram, ad deyirəm ki, burada müstəntiq Rüstəm, Sadiq Məmmədov. Çox çətin şey deyil, bir deyən sudiya alıb zəng eləyə bilər ki, ay Sadiq müəllim, sizdə var belə iş. Deyəcək, özüm aparım, ayın 6-sıda saat 3-də bir yəndə prosesdir. Yəni, bu hamısı açıq deyə, burada Quba əhli bunu bilir. Quba əhli hamısı bilir. Bu gizliyin, bu belə heç kəsin bilmədiyi sirri yazmamışam orada. Sirri danışmıram. Ancaq saxladığım sirlər var. İnşallah sürpriz eləyəcəm onları ən yekun gündə. Yekun günündə. Çünki belə baxıram ki, əgər bunlar sifarişli, mən sifarişli də dəyərləndirəcəm. Çünki əgər bu adamlar prosesdə qanunları qoyacaqlar qırağa, elə hansısa bir don geyindirib 3 dəqiqə, 5 dəqiqə, belə nəsə eləyəcəklərsə, mənim o qərarda, qərar verilən günü açıqlayacağım faktlarda, onda da bir dənə baxacağım ki, görün bunlar necə dayanırlar ayaq üstündə, ümumiyyətlə. Çünki faktdır, elə belə danışmıram, adları ilə, familiyaları ilə hamısını sizə belə deyəni, ümumi təqdim eləmişəm, 200 nəfərə ad çəkirəm. Bu 200 nəfər adı, nə bilim, dəli də olsun çəkməzsən, mən dəliyəm ki, yalanla 200 nəfərin adını çəkim ki, bu adamların adına kart olub. Mən, yəni, fikirləşmirəm ki, sabah bu 200 adamı araşdırarlar, mənə gəlib, yəni ki, məhkəməyə ehtiyac olmaz deyə tutub belə apararlar. Siz ona görə də indi görək, görək axıra gedirlər, nə qədər gedəcək. Sağ olun, gələn də hamısı sağ olun, var olun. Bircə təxribatlardan biraz ehtiyat eləyin. Dövlət orqanı, polis nə deyir? Olsun, baş üstə, sosial nə bilim, məsafə filan. Niyə? Niyə? Çünki ancaq bunların bir dənə də variantı olar ki, buradan kimisə şərləsin, zədə oyun çıxarsın. Bir dənə o oyuna imkan verməyək. Qalan hər şey əhli olacaq, görəcəksin. İnşərət var. Üzülmək var. Hal-hazırda mən sizə Xaçmaz rayon məhkəməsinin qarşısında görüntüləri təqdim edirəm ki, bu qədər insanlar, ictimai fəallar, Bakıdan gələn jurnalistlər, hər biri Cəmil Məmmədov, jurnalist Cəmil Məmmədov. Gəl dənizindən soruşaq bana.